hər növ, yəni hər vasitələrdən istifadə edirəm. Və mən də özümdən onun salamlarını sizə çatdırıram və onun yəni, sözləri ona ibarət ki, sadəcə irəli edirəm ki, siz məhsullar da bu yəni, sözlərdən maaşlar da bu orada sizə yenə də uğurlar arzu edirik. Federasiya olaraq da nə bir köməkliyi, nə bir çətinliyi nəzər rastlaşarsınız da biz daima hazırıq həmin köməkliyi sizə göstərməyə. Öz fikirlərinə uğur sizə bu güləş metodları, yarışların keçirilməsi, yarışmaq prosesləri tüm bu məsələlər öz əksini tapmışdır. Və indi hazırlıqlar kimi az müddətdən sonra uğur kurslarını edəcəyik. Və mən indi istəyərdim ki, bu baxımdan qaydalar, dəyişikliklərinə şeyləyər ki, yəni məhsillərə çatdırar ki, bu növ həm də problemlərimiz daha yaşanmasın. Qarın gördüyəri var, fikirləri gördüyəri, mən çəkşədəm ki, bu təxanımız var əbəlidir. Mən bir, iki il təhsilindən qabağa gedib də hakimdir. Hakimdir də bilir onun bir qanatıdır. Yəni bu qanat tərək güclü olur. Ona görə güləşiklərindən, güləşiklərindən, bura gəlir ki, maqdur. Biz indi fikirlər var ki, gələn yeni kursluya hakimlərə, hakimlərə məktub məlumat